səslənir cənab nazir vilayət Eyvazova. Gəliblər bax burada polislə. Kəsiblər bizim qapımızı bizə qarşı zorakılıq eləyirlər. Bizə qarşı hücum eləyirlər. Bizi burada bizi təhqir eləyirlər. Bizi Kanalımıza müraciət edən Beyləqan rayon sakini Xəyal Həsənli iddia edir ki, Beyləqan rayon polis idarəsinin bir sıra işçiləri onlara qarşı zorakılıq göstərib və təhdid edib. O, əlavə edir ki, bütün bunlara səbəb isə onların öz yerlərindən çıxmamasıdır. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək bu məsələnin diqqətə alınmasını və onlara köməkli göstərilməsini xahiş edir. Səslənir cənab nazir Vilayət Eyvazova. Bak gördüğünüz ərazi Beyləqan rayonun ərazidir. Bak gəliblər bak burada polislə. Kəsiblər bizim qapımızı bizə qarşı zorakılıq eləyirlər. Bizə qarşı hücum eləyirlər. Cənab nazir Vilayət Eyvazov, sizdən artıq dərəcədə xahiş edirəm bizə köməklik eləyin. Bu adı Taliyevdir, polkovnik leytenant. Orucov Elşən. Gəliblər, kəsiblər bizim qapımızı, bizə qarşı burada zorakılıq eləyirlər. Bizi heç bir cinayət törətməyə bizi gəlib deyir, səni tutub aparacağam bir dəqiqə. Bizə hədə qorxu gəlirlər, bizi burada bizi təhqir eləyirlər. Bu video vasitəsilə səslənirəm cənab prezidentimiz İlham Əliyevə və Daxili İşlər Naziri, cənab nazir Vilayət Eyvazov cənablarına. Beyləqan rayon Qasımov məzarı adlı bir şəxs bizi öz ata-baba yurdumuzdan sürgün edir. Beyləqan rayon polis şöbəsinin yüksək rütbəli polis əməkdaşlarının Hüseynov Taliyev, polkovnik leytenantı, polis polkovnik leytenantı Hüseynov Taliyev, Mirzəyev Elşən, təhqiqat rəisi və digərləri. Gəlib kəsirlər bizim qapımızı, bizə qarşı zorakılıq eləyirlər, bizi təhqir eləyirlər. Hədə qorxular gəlir, mənə deyir, səni həbs eləyəcəm, səni tutub aparacağam. Mən sual verirəm Hüseynov Talihə, bəs biz heç bir qanun pozuntusuna yol verməmişik. Nəyə görə? Deyir, mənə belə yaxşıdır, mən qanun zat bilmirəm, səni aparıb həbs, göndərirəm səni həbsə. Sizdən artıq dərəcədə xahiş edirəm, bizə köməklik göstərəcəksiniz. Bizim səsimizə səs verən yoxdur, rayon idarə edicilərindən bizə köməklik eləyən yoxdur. Qasımov məzarın sözünü deyirlər. Artıq dərəcədə xahiş edirik, biz çarəsiz qalmışıq, biz Azərbaycan vətəndaşıyıq. Biz əgər Azərbaycan qanun vericində, əgər belə bir qanun varsa, biz uzanaq, bunlar bizi əssinlər. Və bu hadisə tək bizdə deyil, qonşu sakinlər də bu vəziyyətdədir. Polisi dökürlər qapısına, hamısına hədə qorxu, cəmat həyəcan içində yaşayır, stres içində yaşayır. Artıq dərəcədə xahiş edirik, bizə köməklik göstərəsiniz.